Çıx bayıra. Çıx bayıra, qapını ört. Ata, qurban olum. Səsini eşitmək istəmirəm. Çıx bayıra. Ata. Məni məcbur eləmə. Səsini qaldırım, qonşulardan ayıbdır. Çıx dedim sənə. Ata. Mən də vardar olub gəlmişəm. Nə olar? Bircə kəlmə söz deyirəm. Dinlə məni. Yerindən göy bir olsa da mən səni bağışlamayacağım. Çıx! Ata. Bağışlanmağa gəlməmişəm. Hər nəyə gəlmişsən? Bilmirəm, çıx bayra. Ata, qurban olum. Ata demə mənə. Yaxın gəlmə. Ata, sənə and verirəm, anamın ruhuna, nə olar dinlə məni. Məmnuniyyətlə sənə qarış tökərdim. Amma qorxuram, bir rəhmətliyin ruhu burada olar. Eşidər məni. Çıx, get, qapını ört. Çıx, get. Bir də ayağın dəyməsin mənim evimə. Qızım gəlir. Əhvalım pozulmamış. İtil mənim qapımdan. Thank you.